Ha, oddiy rasm. Hop. Telefonni qaratadi. Buni yetadi shu bilan. Hop. Misol uchun hozir Islom Xo'ja minorasi. Yonida joylashgan madrasa bilan bir vaqtning o'zida qurilgan. Assalomu alaykum shuxtil obunachilari. Bugun kanalimizda yana bir yangilikni sizlarga ko'rsatmoqchimiz. Urganchda yagona hisoblangan innovatsion data o'quv markazi bilan tanishtirib o'tamiz. Qolaversa, yosh bloger, jurnalist Shahzod Sabirov o'zlarimizni blogerchilik sohasidan aktiv o'z ishlarini olib borib turibdi. Data o'quv markazi innovatsion o'quv markazini qisqacha qolaversa ichindan polnosti bir podrobniy informatsiyalar bersangiz, o'zingiz qanday ochilgan bir o'zi nechik ishlarni bajarish mumkin, qanday o'quv kurslari yaratdingizlar, shularni bir tushuntirsangizlar, kreativni bir joyda yaratibsizlar. Katta rahmat. Sizni bu yerda yurt turganimizdan xursandmiz. Xush kelibsiz o'quv markazimizga. Aynan beri hozirga ham blogerlarda aynan biza nomdan boshlaymiz reklama degan vaqtimda biza aynan shu qatordan chaqiramiz shu tilda reklamani baramizda birinchi siz orqali xalqimizga shu o'quv markazi tanishtirishni biza niyat qilib edik. Inas bilan ko'rishtiribmiz. Biz iltimosingizni qabul qilib, yaningiz uchun sizga o'zimizning minnatdorchiligimizni bildiramiz. Data o'quv markazi bu Xorazmda birinchi innovatsion texnologiyalar ta'lim markazi hisoblanadi va bu Xorazmda yagona hisoblangan Hub Digital Coworking markaz binosi ichida joylashgan. Ixtisoslashuvimiz ikki yo'nalish: veb dasturlash va video montaj. Video montaj ham faqat montaj emas, biz de vizual effektlar bilan ham ishlashuvga o'tamiz va Cinema 4D degan shu programma orqali ham kinofilmlar yaratishni, animatsiyalar yaratishni o'rgatamiz. O'qituvchilarimiz veb-sayt bo'yicha 5 yillik tajribaga ega, o'zlari IELTS olgan, ingliz tilini dim yaxshi biladi. Montaj bo'yicha ham o'qituvchimiz 10 yildan ortiq tajribaga ega va hozirgi kunda butun respublika bo'ylab hozir 3D-larda aylanib turgan animatsion grafikalar bo'yicha, effektlar grafikalar bo'yicha o'zlarini yaxshi natijalarni ko'rsatyapti. O'zi Xorazmda normal 2 dana montajchi bo'lsa, ikkisidan birisi bizning aynan o'quv markazimizda bolalarga dars beradilar. Yoshlarda shunday bir narsa ish qidiradilar. Ish qidirib yurtdilar, yo bo'lmasa chet elga ketadilar. Men xohlardim ular ishlarga o'qishini. Chunki beragasalar ular qiymatli ega bo'lgan bilim oladi. Bir matematika kursi emas, bir ona tili kursi emas, bir tarix kursi emas. To'g'ri, ular ham tayyorlanadilardan institut uchun, abituriyent bo'lib tayyorlanadi. Biz esa kasb o'rgatamiz. Biz pul ishlashni o'rgatamiz. Ishora kelgan bola, nol bo'lib kelgan bola 1 oydan keyin, masalan, oddiygina video montajni bitirgan, 1 oylik kursini bitirgan bola 2 kunda 300 ming so'mdan pul topadi. Shu bizning kursimizni bitirgan bola. Veb dasturlashda 1 oyda, masalan, prezentatsionniy sayt, vizitka sayt ishlashni o'rgatamiz. Hozir bu saytlar o'zini gasnisalar ishlatib yuribdi, yo bo'lmasa brendli firmalar ishlatib yuribdi, o'zini vizitka sayt 1 million, 1.5 million so'm zotib borib o'tiribdi hozir Xorazmdagi programmasi. O'quv kursini 3 oyda belgiladingizlar, to'g'rimi? 3 oyda belgilaymiz. 3 oy mobaynanda shu bilimlarni egasi bo'lib bo'lami? Bo'ladi. Realmi? Real. 3 oyning ichida o'rganib bo'ladi. O'zi bizning birinchi missiyamiz, ya'ni maqsadimiz o'quv markazi ochish emas. Bize aynen şimdi programmistlarını bir joyga yig'ib turib, bize yangi innovatsion g'oyalarni kiritish. Dasturchilar emas bu. Video sohasidan bize multfilm yaratacaklar. Kino yaratacaklar. Yani şu o'qituvchimiz o'tkir bilan. Lekin komanda yo'q-da. Komanda kadr yo'q. Bu institutdan bitirib kelib turgan yo'qunda kadr yo bu bilgan odam esa уже chet elda yuribdi yo boshqa yerda yuribdi, уже katta-katta kompaniyalarda ishlab yuribdi.
Mənim məsələ, yəni adi blogger, ləkin montajör sahası bu işə aqsab tutdu mənə ki, yəni qıdırı qıdım özümə. Deyəm olalı, yəni az aytdınız ki, bir günə montajçım olsa, 1,5 milyon sonra mübar aradın dediniz. Misal üçün, bizə sizə, misal üçün, birinci ayda premierindən bilgən baladan sizə versək, siz bilən birgə həmkarlıq dişirsə, birinci aya tolul etkəndən, ikinci ayın tolulunu, yəni, öz işləyib takmışım. Şun üçünə bizə komanda yoxluq üçünəm, əvvəl işə də balla özəmiz təyərləli, ki, şu özəmizdə bitirgən ballanı özəmiz iş bilən təmilimizdə niyyət etdirmiz. İndi həmməsin həmməz, kimdir özü bəlkə bizə bilən işləmək, özü şəxsi işinə tikitər, ya bu hansı özünün IT soxasında, ya bu hansı video soxasında özünün studiyasını açışın, maksimal xərəkət, maksimal nəticədə özəmizə şiar atıb aldıq şu sözlərini. Demək, qızı qışı bolsa, yaşlanan farkı yox. Farkı yox. Kətdə yaşdakı boladıma qızı qışı bolsa, əgər iş tapı olmayan təqdirdəm, sizə özləriniz iş bilənəm təminləb bərəmiz. Təminləb bərəmiz. Aynıqsə, şu nədəm, misal üçün, video qrafikədəm, montaj soxasından xoğazı, umumam, bu nəsələn, əgər bitirədən bolsa, bu alaman deyib durğandan içə. Azərin özündə, xarazmədə studiya yerlərimə çıxıb başlayıb. Birinci etapda bitirgən ballarını bizə rəbərəsən. Qala versə, mən özüməm indi güzət işini başlayım, sizlərin okul kursunu, əgər qadrla çıxadığım olsa, bizlərəm bir yaxşı qadr təyərləb bərəsin indi. Daxalasın. İndi şu kursunu qandəy alıb barışlarınız doğrusunda cərəyanlarını, ya ki, olmasa özlərinizini, montajlarını bir görsətsəniz də bir master klas ətib. Kursumuz öz 3 aylıq, ləkin xər ayda alaqda ixtisaslaşqan dərs bulardı. Web dizayn, bu web dəsturləş bu üçə birinci ayda abdi prezentasiyonu vizit kəsədi işləşmə orqanədi. İkinci ayda funksional vəzifə bəcərədən sayıb işləşmə orqanə və üçüncü ayda firma təşkilatla üçə içki tizim bilən işidən. İçki, yapıq tizimli sayıb işləşmə orqanəmiz. İndi üç ayda bizə profesional tip çıxaramızda vədə bəra olmuyumuz. Başlanğıç dərəcədəki bilimləni alışına ləkin kəpələt bəramız. Video montajdan şünəsə, birinci ayda Premiere Pro, montaj etiş, ikinci ayda After Effect, o vizual effektlə biləşir, üçüncü ayda Cinema 4-də. Azı bizə birinci etapda okuçularımız çıxarıb olsaq, Özbekistanlı xəmmə toçkəsindən gəlib, xududundan gəlib, bizə də okuyduğum balla əlbəttə toplar. Məsəl üçün, azıram ilə Nöqsdən gəlib okuyacaqlar, azırın özündə. Telefon tutdular bizə kvartirə gəbləşib bərin, özəniz tuluğunu qılamız, barıb okuyacaqmız. Oku kursu kaçandan başlanadı? Oku kursu 2. dekabrdan başlanadı. 2. dekabrdan birinci oku kursu başlanadı? Birinci oku kursu başlanadı. Birinci günü 2. dekabr oladı. Hazır həm mənərsə təyar. Hazır həm mənərsə təyar, bu da xalasa. Caynam təlləf istəliyəkən, təşkilsin oğlu. Anişələrimizə rəhmət ətəmiz. Şimdi bir cədə bizə həmkarlıqda nətib ötürüb işləşimiz üçün, şərait yaratdıran üçün. Okuçularımızdan bir kuləllik yaratadı. Bunda yenə də icadi mühit sizlər. Haftada 3 gün dərslə 2 sətdən qoqulmaz. Bu standart 2 sət. Oqtuvçu bilən işləşir üçün. Ləkin, oqtuvçu individual tərzdə işləyidən oqçularan bu iş mümkün. Kimdir yaxşı oladı, kimdir yaxşı olmasılıq mümkün. Şula bilən dərsdən qeynəm 2-3 sət oturub, oqçuların özəm və xoxşı bulsa, dərsdən qeynəm BMO kompüterlərdən faydalanan işləb oturuşu mümkün. Azan qrupa, betki qrupa, geç qrupa var. Bir qrupa da 20-30 balaməz, 10 bala buladı. Hər bir bala kompüteri verilər. İndi oku kurs cərəyanları bilən danışdırsanız bizənə master klas görərli. Sizlərdən bir montajını, özüm blogger bu andan kəyin qızı qamanandı. Gittik ki, onda montajı. Mən oxuyman. Çünki məndə maqsad var. Ün gerişim üçün nəmə qılışım kərəkliqini biləmə. Xər gün, xər saat, xər saniyə xərəkətdəmə. Qayərdə bolışım kərək bulsa, uşa joydəmə. Xazır və şu yərdə. Data oku mərkəzə. Şu yərdə qutamə. Mən Şahzad bir bir tazə bir fintini görsətcək. Görərlək hanım. Mən bəydə addi rəsəm, heç qəndə ştrih kodu yox bunda. Heç qəndə çipəm yox. Bu addi rəsəm skanner ətib qaratsanızam. Ləkin şu addi rəsəmə Oyna ketədən də. Rəsimdən canlandırıb əlbəyəm. Bunam bu, nə odasam?
programmasi ishlagan buni. Programmasi. Buni programmasi ishladi, buni davlat sotib oldi turdi hozir shu narsasini. Islom Xo'ja minorasi. 9.5 kurs davomida shunday fintlar ham chiqarib tashlasdan. Bundan ham hozir buni misol uchun bu yerda O'zbekistonda yangilik. Buni O'zbekistonda yangilik, lekin o'sha chet elda bo'ldi ham bu. Misol uchun chet el narlarini o'zi o'rganib, misol uchun O'zbekistonda yangilgansa bo'ladi. Bu fonli misol uchun prezidentgacha boradigan yangilikdan. Shuni yaratgan Samarqandni bog'lab, o'sha prezident bilan ko'rishib, o'zining sohasini moliyalashtirib, mana oddiy rasm. Ha. Telefonni qaratadi. Buni yetadi shu bilan. Ha. Misol uchun hozir Islom Xo'ja minorasi. Yonida joylashgan madrasa bilan bir vaqtning o'zida qurilgan. Keyin ham o'quvchilar tarqatma material beramiz. Bu yerda misol uchun ingliz tilida yoziladigan dasturlashdi. Ingliz tilida yozilgan vaqtimda uch narsalar yozadilar o'zlari foydalanishlari uchun shunday sharoitlarni yaratib beramiz. Bu yerda ham anketa ham chiqaribdi, bu kichik ma'lumotlar. Anketada endi shunday savollar berganmiz. Prosta tak o'z haqqida ma'lumot emas, biz uni nega datani tanlagani o'rganib ham chiqasizlar ekan. Bizni qanday topdingiz? Ha, bu yerda bizni qanday topganini Telegram orqali, Instagram, bezabida reklama sifatini tekshirishimiz uchun analitika moddalashtirishimiz. Misol uchun Instagram ishladim bizda. Ya, misol uchun siz bizni qanday topdingizda shortil kanali orqali degan bo'lsa, demak siz effekt berdingiz bizlarga. Demak siz bilan ko'proq ishlashimiz kerak. Ya, siz o'xshan blogerlar bilan ishlashimiz kerak degan bizga nima deyilishi kerak? Keyin kelgusi 5 yillik rejasini bilishimiz kerak. Nachunki odam o'zini maqsadi bo'ladi-ku. Ba'zi bir odamlar bor, bir haftalik rejasi yo'q, daje. Misol uchun biz shuda reja qo'yishni o'rgatamiz. Har hafta bozor kunlari, misol uchun, shunday maqsadni qo'yish, oldin ham maqsad qo'yib harakat etish, o'zini tasvirlab berish, o'zini nechi qisatadi, dunyo qarashini qanday yangilab boradi. Kitob o'qidimi, yo internetda video ko'radimi, vlog orqali ko'rib o'rganadimi shu narsalarni? Sizda birinchi kelgan o'quvchini ozmoz bo'lsam psixologistki bo'lsam bilib olasizlar. Bilib olishimiz kerak. O'zlarimizga o'xshagan kreativ bolalar kerakda. Shu narsa ham biz harakat etib turibmiz. Bunda bu videoni ko'rib turgan o'quvchilar shura bizni qanday topdingiz degan hech ikkilanmasdan shuxtir kanal orqali deb yozadi. To'g'rimi? To'g'ri. Xudo xolasa. Ne? Kursilardan. Amazon oxirgi modellarda o'xshaydi o'zam. Ay, monitorlar. Chiqotaynik. Televizorlar ham bor. Bedi bu televizor o'qituvchining kompyuterini bilanadi. Ijtimoiy bilan shu orqali bu doska vazifasini bajaraman. Ovo, hamma narsa kompyuterda bo'lgandan keyin doskamiz ham bor, uning orqasida o'qituvchi kompyuterni navshatib turgan bo'lsa, o'quvchini bedi o'tiradidan ko'rib o'tiradi. Shuni ko'rib o'rganadi. Ovo, hozir hamma ekranlarni yon boshiga keshatirib qo'yibmiz-ku-ning. Burib qo'yibmiz. O'qituvchi hamma kompyuterni ko'rib o'tiradi. Domlatib turgan ish narsa o'quvchilar kompyuterda ko'radi. I hozir bizlar bir coworking markaz, bir hamma gelishi mumkin. Bizani bular yo bularni bizlar xalqdi demaymi degan savol ham bo'ladi. Chunki bu yer yopiq hudud emas. Bunday vaziyatda bunday muammoni yechish uchun biz har bir o'quvchiga noshuk beramiz. O'qituvchidan noshuk bo'ladi. O'qituvchi so'ylagan gap har bir o'quvchini quloqlab borib turadi. O'quvchida savol bo'lsa chiq bo'ladi, o'qituvchi bilan ham gaplashaveradi. O'quvchi savolni beradi, o'qituvchi ham boradi. Demak, Counter Strike o'ynaymiz. Zo'r bo'ladi ekan bu yerda, dars o'tish. Oy. Reklamachi turibmiz, reklama asosini beragali ko'rib turibdilar hozir mana. Bu jarayonlarni syomkasi jarayonida bizlar odamga qoldi. Sizni o'qituvchilarimiz bilan qoldiraman. O'qituvchilarimiz bilan savol-javob atib, ular o'zlarining imkoniyatini, o'quvchilarni nima bera olishini sizga gaplab beradilar. Keyin umuman video montaj bo'yicha qaysi programmalarda o'tilishini sizlar tushuntirib beradilar. Ular bilan suhbatlashasiz, hozir mana Ilyasbek web dasturlash bo'yicha bizlar. Demak, programmani ko'rsatib beradilar. Ha, savol. Bu o'quv kursimda siz qaysi yo'nalish bo'yicha dars berasiz? Bu o'quv kursimda men JavaScript, ya'ni veb yo'nalishida dars beraman, veb-sayt yaratishlar bo'yicha.
asosan JavaScript dasturlash tili tanlangan, o'rgatiladigan til sifatida. Kurs davomida bizga intensiv shaklda tanlaganmiz kursni, ya'ni 3 oy ichida iloji boricha o'quvchiga ko'proq ma'lumot o'rgatish va uni shu sferaga kirishiga harakat qilamiz. Masalan, birinchi modul sifatida birinchi oy o'zi bir modul, ya'ni oddiy vizitka saytlar, prezentatsionniy sayt yaratish bo'yicha ma'lumotlar beriladi. Ya'ni birinchi oyning o'zida interaktivni sayt yaratishni o'rgatamiz. Ikkinchi, uchinchi oylarida bu narsalar, bu o'rgatgan narsalarimizni mustahkamlab, iloji boricha sistemli saytlar, sistemli proyektlar qilish bo'yicha darslar beramiz. Xo'p, birinchi oyning o'zida asosan o'quvchini birdaniga darslar dasturlash o'rgatilishni boshlamaydi. Ya'ni masalan JavaScriptni tanlagan bo'lsak, JavaScript dasturlash tili haqida birinchi darsdan uje ma'lumot berilmaydi. Birinchi haftasi, ya'ni 3 dars dasturlash muhitiga kirib olib, o'quvchini ertaga masalan fikr o'zgarib qolishi mumkin. Boshqa dasturlash tilini o'rganishni xohlab qolishi mumkin. Yoki kimdir ish taklif qilishi mumkin. Chet eldan masalan boshqa bir dasturlash tilini o'rganib, bizda ishla degan ma'noda ish taklif qilsalar, shu birinchi haftada o'rgangan narsalari, birinchi, ikkinchi haftada o'rgangan narsalari yordamida xolagan o'zi shu dasturlash tilini o'rganishi fundament vazifasini bajarib beradi birinchi, ikkinchi hafta. Demak, sayt yarata oladi, to'g'rimi? Qandaydir dasturlar ham yaratib biladim, bu yerdan polnosti bitirib chiqadigan. JavaScript tanlaganim sababi o'zi shuda, masalan, bir dona veb-sayt bir yo'nalish bilan chegaralanmaydi JavaScript. JavaScriptni bilgan o'quvchi yoki bilgan shaxs Android, iOS dasturlar yaratishi mumkin. Universal instrument ekan-da forumni dasturlash tili hisoblanadi. Shunda bularni hammasi shu kompyuter orqali dasturlash o'rgatiladi. Alaykum, yaxshimisiz? Bu kelishingizdan bu ma'lum bo'lsa, montajlarni yasab berib, kelishdan o'zi bildirdingiz, ha? Nechik bo'lsini? O'zingizni bir tanishtirsangiz? Tak, adam fikr Karimov. Strong effect degan nick bilan ko'proq tanilaman. Strong effect? Strong effect. Strong effect. Strong effect. Kimcha naloga borgan vaqtda strong effect firmasi desa, strong effect dedilar. Strong kurish, strong effect degan kuchli natija. Instagram'dan yakında gördüm. Karazam işleriniz yaman ama zor. Şimdi koldan geldim. Şimdi okuyuculara ne olur bu içe ders veresiz? Şunları bir kıskaça düşündürseniz. Okuyuculara esasen video montaj, vizual efektler ve 3D efekt bu içe ders veremez. Mesela 3 aylık kurs da tutmaz ki. 3 aylık kurs diyeninde bunu 3 ayda tayar olup çıkardı diyenemez de okuyucu. Birinci ay Premiere Pro Desturunu örgenedi. Şimdi Premiere'de örgeniş alsan, Liboy bir stüdyoya baksam örgenemen de oylaş mümkün. Peki bu neyemez lan? Ne oldu ise Premiere'de mesela köpünce toylanı mantıza etedi. Toylanı mantıza etiş bağırdın, kestin, yapıştırdın, buldu diyenlerse mez lan.
to'ylarda resursga buzilayotgan narsa bor. Endi bir masalan 3 tane kadrni qo'yib ham, navqadir navdir ma'no beradigan kadr atish mumkin-da. Shuning uchun ham premyerda asosiy to'y montaji bir yetiladigan bo'lsa, o'shandan resursga qarab yopishtirib o'rganish. Ha, bu yangi resursga ham boshda ham hozir avvalroqmi, endi belki hozir o'zgargan bo'lishi mumkin to'ylar. Boshda trillerini yo ujustim musiqalarni qo'yib beraman, uni romantikni bir musiqalar qo'yib olib, shu chekib o'tiraveradim. Shularni ahamiyat bermaydilar. E'tibor berib birga taslama. Shuni ahamiyat bermaydilar. Masalan, to'yni ko'rgan odam trillerlarda tez-tez o'tirib tashlaydi va mana narsani. Bu to'g'ri yamaydi. To'yni montajidan aylanishlarda masalan, tez o'tirib tashlaydi, nimasidan ko'radigan odam to'yni o'g'anni ko'rishi kerak-da. Romantikni janr bo'lishi kerak-da unda. Odam ko'rib masalan Hindistonda kinolarda ko'rib, kim odam sevgani oladi-ku, o'shani stil bo'lishi kerak. Premyer dasturida asosan 1 oy davomida o'tiladigansa, bilimlar, keyin o'shani sirlari bo'lsin. Masalan, to'yning bir kunda ishlashining sirlari bor. Masalan, o'rgatasiz. Shuni masalan o'rgatamiz. Bu Premiere Pro'dan o'rganib chiqdi deylik, necha so'm topish mumkin? Endi Premiere Pro'dan asosiy bira kesish, yopishtirish ishlari bo'lgandan keyin Premiere Pro'ni to'yga ishlatamizlarmi hozir? To'ydan masalan aytibman, bir kunda bir dona to'yni ishlab bo'ladi. Bir dona to'yda yana boshi oxirgacha emas, gunduz oddiy, kechqurun oddiy ishlanadi to'yda. Chunki gunduzini ishlaydigan bo'lsam, ozongi 9 dan boshlab 3 gacha bir to'y bitirib qoladi. Endi u bir to'y bitirib bildi degani, bir oylanishini bitirib qildi, 150 ming so'm. Hozir menimcha studiyalar orasida shuning bo'libdi. 150 ming so'm hisoblab ko'ravering. Bir ayda 30 gün olsa 4,5 milyon son işlep bilerek. Biz rasvotsuz. Kompüterden güçlüsü gerek. Bir günde 150 milyon son. 4,5 milyon son benimse. 4,5 milyon Özbekistan'da yakışı. Normal. Aylık hesaplanadı o. Şimdi demalıp işlesin. 3 milyon işlesin. 3 milyon işi de olsa 2 gün işlep bir gün demalıp arkanın işi verecek. Keyinki programmalar niçin program? Keyin vizual effekt boyunca var. Vizual effekt, after effect. Bunu da 3D olaş mümkün. After Effect programı örgədir, adı ikinci ay. Bu After Effect-də vizualniyəm neçə yıldan bəri bizə üçün yəngədik, Özbekistan üçün. Nə olsa 2010-cu yıldan. Hamşı qrafikəçilər, bələt nələdə yürgən, kəm boğan qadır, hazır hamşı alma. Mən indi 2010-cu yıldan da örgəngəm, oxlarım indi örgənib, bilgənlə ki, indi güçək keçsə gərəkdə boylar edəm, nə vizual effect-də. Yox, yenə 9 yıl ötdü. Neçə yıl boğulur? İndi mən bu nərsəyə qızıqışım, örgənişim kollej vaxtları desən 2009-2008-ci yıla bağlı. Bu vaxtı örgən gəlmən, işləməyəm mən ləkən. İşləb başlanım 10-cı yıla. Niçik məqsulatla çıxart bərədi şu proqramı? İndi məsələn, bunda klip sahalarında dün köp işlətirib durdadır. Şu vizual effect bilən, after effect-də işləb. After effect, after effect-də şu vizual nərsələrə bağlı. Kliplədə indi köp vizual işlətilsə, adama qızıqlı, adamı cəlbət edən nərsə tutdur, da mən? Üçün o, vizual effekt aralaşıqan klip, yaxşı klip tutdur, da. Bu proqramalı arqalı neçə son topuşmur? Məndə bu proqramı arqalı yaxşı. Ayda, ərəsdəmə, başı, üzərinə tamaşa bilirlərə, şu neçə son pul topuşu qızıqarlı da, ürgənəyəndə ürgənədə, kən, bunu işlətib bilədi mi, yoxmu, tələb bağmı, yoxmu, aşıla doğrusundan, Köprak urgu verib ötsəniz, yaxşı olaraq da? Doğru, indi bu biznesdə əsasi maqsad pul qaladı, konkurensi qaladı. İndi bu After Effect-də vizualını örgədən olmasa, indi Xarəzm, Qəyasaba, Taşkent, Qəyasaba. İndi Xarəzmdə məsələn kliplə çazı təxminən 300-400 dolar boşa mümkün. Bir klip aladı olmasa, qrafikə aralaşdırıb bərədə olsa, tak-tak həmmə nə klip akıt gələdi, qrafikə bilən işləydi də. Özü gələdi onda iş. Yaşıl fonda işləşdi məsələn, Kuşçılara mı dövmüyü da? Mesela dekorasiya bir yerini kurdurup, bütçe dolur, sərflab oturmuydu da? Şurada yeşil fonda düşerdi, getirdi, dekorasiya kompüterde yasaladı, iyi montaj edip verdilerdi. Şimdi mesela dekorasiya 500 dolar getirip oturduğunda, 300 dolar montaj edip, 200 dolar fayda edip verirdi. İyi kelle ağrıksız. Neçeli vakit getirdi şu bir klip yasası? Şimdi klip yasası yaşa, çabucu. 3 gün, 4 günde yaxşı özleştirip bile de olmasa da 3-4 günden hal edip bile de. Apar 10 gündə o 300 dolar tapsan çətindir. Əcəyib məsələn 3 milyon son pul hazır edin gündə məsələn. Dolar yəni. Biznesdə indi dollarda gətirib tapmaq mümkün. Sizin saytınız da var. İndi dollarda maşınlar al, dollarda istifadə olanlar var. İndi sizə Taşkent məqayəsini açsam, Taşkentdə hər bir kadrına 500 dolar.
Endi uyda Toshkentdan grafikachilar bor. Ular endi 800 dollar deb aytdi. Men yaqinda Toshkentdan keldim o'zi. Uyda har bir kadrini, masalan 5 sekundlik kadr, shkala ishlandimi? 500 dollar. Hozir Toshkentda grafikachi boradigan bo'lsa, talab vobshe yo'q. Vobshe yo'q. Shu 3 oy mobaynida vaqt yetadimi? O'rganish ishlar 2 oy davomida After Effects 2-chi oyda o'qitib bo'linadi. Masalan, agar xolasa Premiere'ni bilaman, After'ni o'rganaman vizualni desa, After'dan boshlayveradi. Endi undan keyin Visual Effect bo'yicha 3D vizualizatsiya degan narsa bor. Bu Cinema 4 programma deb aytiladi. Ha, bu keyingi bosqichmi o'zi? Endi bu keyingi bosqich. Bunda nerede ishlasam mumkin? Bu 3D, o'zi 3 o'lchamli, 3D Max, 3D bo'yicha programmalar ko'p. Lekin Cinema'ni ko'p bo'lgani uchun, nima bo'lsa talab shunga ko'p bo'libdi. Masalan, televideniya, Zor TV, Sevimli, Milli, hammasini Cinema 4'ten biladığın adam gerek. Mesela khususen özümü nitçe mertte çakırgan falan. Bir yerde aylık normal. 5 milyondan başlanadı mesela. Günü boyu işlesen diyenemez. Bir kürsatını mesela şapkesini işleş gerek. Bir haftada bir tane işleş gerek. Bu da yani 3 hafta var bir ayda. 4 hafta olsa 4 tane işlep veriş gerek. O, bu işlerine metip gele veresse. Bu işini mesela... Az özümde savol payda bulutturmadı da. Şöylede canlı işle durup, ne için okutuculuk et tuttuyken de şu kellemde oylanan adı. Siz bu yerde pastayen işle bulutturmayız zahir ha? Yok. Şimdi ben şimdi zor tüyüde işle gelmem. Ula bir haftada birini işleşti veredik. Ben şimdi birinci gün varamam işleme, ertesi gün varamam, renderat videonu tiyaretip veremem. Keyin bana yine bir nerse verecek yoldur o videodan, şimdi şapka işleş gerek. Yok, sen bana bir haftada birini deyensin de durup iki gün işlep kalan gözümüz akızlarımızla şıkkullanır. Başka pulağla başka işler. Bir de aylık mesela 5 milyondan başlanır ay. 5 milyondan başlanır. Hazıram talep var. Hazıram mesela sonra tutulaşırdık grafikasına gerekti. Bu şu kadırladın tankısı mı ya bu Özbekistan'da? Özbekistan'da muamma. Ne oldu sen? Kayısı programı bu içe var? Cinema 4'te. Cinema 4'te kadrla yok desegen bu olalım. Yok desegen bu olalım. Mesela 3D Max var, After Effects var, ikisinin ortasında programı Cinema. Bu efire zor neyse. Şimdi Cinema'da köp neselerden yaratış mümkün. Ya savalıza kaytadan basam, ne için bir de yürsüz diye. Şimdi pulladan kalıp. Şimdi esası maksat bir de kadr gerek. Mesela şimdi ideyalar var, şimdi kin alanı oyla kuttular Taşkent'te de grafike bu iş işlenen. Bunu etip bilen adam yok desem bana. Bir seni ay tutturdu, adam havada uçutturuşu gerek. Vezinsiz deyen kina ama o deyen kina. Adam havada uçutturuşu gerek. Bunu şimdi teknolojiyle bilen yaratmak anladın, grafike bilen çekti. Aşın iner seni Rusya'ya yergenle bir adam iş yap veremem diyen, işlep veriyen okşatay. Yani bayağı düşündürgenden bir gap naktan ediyiz. Bu işte camoy bu işleş gerekecek. Ama camoy bu işleş gerekecek. Hem mesela et bilmeyiz. Şimdi grafik işinde düm slozni denmez lan. Bilgen adama slozni demez. Lakin mıdzı desek ola. Horazm sesi. Meyde işten. Bu meyde işini köp bu etken yaksa da. Üçün bir de teyalla oku kursunun esası maksadam. Ben okutuşum esası maksadam şimdi. Bilim mi kızın anışmaz? Özize şagird teyalab hem özize yardımcağın sifatında alıp gite veresiz onu. Özü iş teyar olun ya adamlara. İş mesela vabşi yok. Grafike sakar vazlanmadan da kim vabşi yok. Mesela kanka teyarlanıp ürgenip bir 30 bala baladan olsa şu Galiwood'da işlenip duran avatar, transformer diyen kenalanı Özbekistan'da bize hem işletmiş mümkün daha senersin. Bula da polis. Bu ne tip buladı? Prosti bu neyse bir adam iki adam hakkıydı. Bir anda 300 adamla bir işliydi de lan. A bu programmanız yankı sinema çiteli de dediniz mi? Sinema 4'te. Sinema 4'te de eğer ürgenip alsa bir yerde aslanı kurslarınız ürütüp alsa garanti iş tapışı mümkün mü? Garanti iş tapışı. Ben nitçe sondan başlanalım. Yine eğer Harazm Taşkent'te işliydi olmasa aittim efirde işleşi mümkün. Eğer yok özlerimizde sinemanı ürgenip işlemen dese mesela bunu klipem aralastırış mümkün, lakin tavsiye etmeyeyim ben. Kanı şimdi mükemmel örgensin, mesela örgenip özleştiriş yakışı buladın olsa, ben özüm kamandağı alamayayım. Ne bir kina, cesundan, kina basak kopman, mesela aylık nitik desek yalan. Mesela bir 8 milyon, 7 milyon aylık bilen işletse bulan. 7 milyondan başlanan. Demek ki o dese, bir tane... 900-800 dolar lan başlanışı bu. Aynen. Yaxşı özləşdirgən o buçulan komandağı alamız. Mənim maqsadım şimdi.
İndi mən neçə sondan başlanan deyəndim səbəb anmadan. Çünki mən tamaşa qıladığım adamla köpçəliki şu boyca savaltı qıladı da neçə son tapıb biləməm mən şu nərsəni. Şu kəsbi yəsib olsam deyə. İndi bu nərsədə bir bu. Düşüncə var da. Ləkin indi aslanlı mənim cəslədə bu pullaram özü-özündən gəlib çıxmasa gərək. Bu, məsələn, şu özün bəriləşi gərək. İdeyələ buluşu gərək, doğru mu? Ha, buna iş ödə təyallansa, mən 700-800 İcadi yandaşı gərək yuma, doğru mu? 800 dolar tapamayken də boylaşamı qatardan? Məsələn, bir də gəlsin, oylamın işini oylasıb gələ verəm. Yaxşı özləşdirib, işini oylasa, işini yaxşı etsə, zakaz özü bola verədi. Məsələn, mənə minə bilgən nərsə mi işlətəmən, pulun əhəmiyyət verəm mən. Bu özü gələdən nərsə. Demək, tələb var. Sən yön alış bu işin. Birinci məndə tələb var, vizual effekt tələb olur üçün. İndi məsələn, Xarazmda yenə konkurent, vizual effekt boyunca konkurent aslı yox desəm olar. İndi bir nə var, Şirzad deyən bala var. İndi mən belədə olum, şu oxaca görübür gəlimiz. Laçın nə deyəri? Şu bala sən işlə bir dedəm. Qan, indi bu oluşu mümkün, konkurentlə İndi mən görgənəm ki, şu vaxaca neçə il, 9 ildən bəri bir görgənəm ki, boğanda. Başqalara yatqan bu çünki, qanı ulana təklif edəmiş belə. Məsələn, belə də ola bu sağdan qrafikən. Qanı belə də olasa, gəlsin, birləşəli, nə olur, qulludur, qullu-qullu proyektlən işləri. Məsələn, indi pul tərəfdən, biz peç bizə tərəfdən boğadır. Nə olacaq, proyektlər köp, zakazlar köp olur içəri. Sönləndi. Bu, okulçılarını ürgət edən məsələyə gələdiyim olsa, şu özləri xalağan proqramma boyunca ürgədəsmi, ya şu dəstur boyunca həmmə proqramanı bir ürgədəsmi? İndi bir də okucu gəyən vaxtı okucu ilə sıfatlaşamız başladı. Məsələn, bu okucu şu nərsəni alıb gedişənə göz yetədəmi, yoxmu? Həm mənə okuda verdim, məsələn doğrusu nəsələn. Oca şimdi dünya qaraşıb, şimdi adamla buladır ki, bir nəsə ürgəçəyiz, özümdən əmin olandır, qoşub, başqa nəsələnə mörgənik edə verə. Şimdi okucudan tələb alıb, örgətib, axıb, niyətirib, mütəxəssis etib çıxaram. Üçün bizə qarantiyə verdikmiz, mütəxəssis etib çıxaram bizə. Demək, sizinki oku kurslarınız yön alışı, montaj, effektlə işləb çıxarış. Vizual effekt, 3D effektlə bu içəri. Məsələn, gəşi mümkün, mən doğru sinemanı örgənəcəkdən. İndi sinemanı örgənək üçün avtordan biliş gərək az qənədən. Nəcəb, bir dənə kuru sinemanı bilsədən, avtorluq az qənə iş çıxqasa onu bilməsin. Sürəm avtorun namaz qana bilədə olmasa, sinemanı ölkə etişimiz mümkün. Çünki sohbət aslında ölkə edəmiz. Əvvəldən sohbət, bölümünü bilib, qızıqışını bilib, şundan ölkə edəmiz. Şunlar, rəhmət sizə. Bunun sizdən kətdə informasiya alamanda boylamamadım. Mənim bir qədər taqlab bərəz, boygirlərə mazur muhtaç. İşinin After Effects qanı bolsa bizə də. Hazır siz aytqan çüntürüşünüz boyca ucu birinci qaysadı Premiere Pro şkolni bo'lib qoldi da o'yinda sizni tushuntirishingiz bo'yicha. Men uchun katta bir nima bo'libdi ona katta bir loyiha agar masalan Premiere Pro ni ustasi bo'lib keladi bo'lsa meni o'zim ham yana ishchi olaman deb aytganman. Agar ko'ngilda bir-birimizga tushadigan bo'lsa bizlar ham yana ishchi ola olamiz. Premiere bo'yicha kadr so'ragan menimcha bir 10 nechanchi odamsiz men. Oca studiyayla soruyordu ki, yaxşı bir şagirdin gibi, ben de işləsin. Yok, tamam. Şunun üçün hem pastınızda o şeydi bu kursdan benimce. Ama kellemizden çözdüm diye maksatlan değil mi? Mesela bir kadar çıkartlarım Yaxşı, rahmet sen. Kısaca sıfatın yüzünü hocam. Qurata, yəni oxtuçularınız ilə gəpləşdiniz. Çək, təsuratınız. Mən özüm oxusum, gəp başladı bu yerdə. Özüm qızıqıb başladım. Ahmet Trimiz, onundan bola versən, başlaşla. Əcayib bir kadrla çıxara vergisilə. Bizərən bir zorundan bir kadr çıxarıb bərəsdə indi. Bizərən kanalımızdan sifətini dikləşimiz gərək. Bu da haləsən. Şu patbisçiklərimiz bir məzə qılıb görədiğən bir materialla çıxarış gərək. İnsanın özü bunu alıp kırağında imkanatı çekeresiniz.
imkoniyati hamma narsani qilishimiz mumkin. Nacho Amerikada qilib turgan ishni biz ham bu yerda turib qilishimiz mumkin. Imkoniyat darajasini yuzib bersak, o'quvchini o'zi hamma shunday ishni ham qila olishi mumkin ekan deb tasavvur qila olsa bo'ldi. Biroz birinchi bob ochildimi, biz birinchi pokoleniyani chiqarsak, shular o'g'ibar turmas hozir. Maksimal natija uchun harakat qilib turibmiz. Bizlar главныйсы natija, keyingi reklamalar og'izdan og'izga bo'ladi. O'zi bilan o'zi ketaveradi. Ha, o'zi bilan o'zi natijadan. Unda muvaffaqiyatlar tilaymiz. Rahmat sizga vaqtingizga. Katta bir kino rejissyorlar va montajyorlar chiqsin shu o'quv kurslarimizdan. Rahmat. Bizlar ham o'xshagan shuning blogerchilik sferasida ishlaydigan montajyorlar ham yetkazib beraveringizlar. Xudo xolasa. Hozir bizlar ham shu muhtojmizda shuning kadrlari. Sifatlilarni chiqarsangizlar. Sizlar ham shu o'quv kursimda kutib qolamiz. Shaxsatbek ukamiz maksimal ne darajada yondashibdi, o'zim ko'rib havas etdim doğrusu. Rahmat. Men ham shundan bir studiyalar qilishni orzu etib yubman. Bizlar ham yetib. Birgalikda bo'ladi, xudo xolasa. Hamkorlikda ishlashaveramiz. Xudo xolasa. Sizga bugun vaqtingiz ajratganingiz uchun rahmat. Tomoshabinlarimiz ham vaqtini ajratib ko'rganlar uchun rahmat aytamiz. Eslatib o'taman, mana shu video исключительно 100% sizlarning mahsulotlaringiz bo'ladi. Kameralar ham shunda, yana zvuka zapis hammasi, ovoz yozish uskunalari ham, montajyorlar ham o'zlaringiz baho berasizlar va layklarni bosasizlar, kommentariyalarni yozib qoldirasizlar, Instagramlar ham yozib qolasizlar shu yerda. Men narxilatib tuzib, endi qani o'zlaringiz ham menga qarangi nechik bo'lib chiqishini. Birgalikda sizlar bilan tomosha qilamiz unda. Yaxshi unda, rahmat. Yaxshi, rahmat sizga. Запомнил. Мына бир запомни сайт яратып берсе керек. Пулчада она. Мен көп кепледи мен. Йо, аха, кайта жолмоп кеттим. Бирден кимден окутам өзүнө.